Sentyabr döyüşlərə qatılmışam. Döyüşlərdə Ağdam və Xocavənd döyüşlərində olmuşam. Xocavənd döyüşlərində yaralanmışam. Yanıma şəkil mürmür düşüb, onun qəlpələri qolundan belimə, bir də ayağıma dəyib. Yaralandıqdan sonra məni Acəbədə xəstəxanasında yatmışam. Orada iki dəfə əməliyyat olmuşam belimdən. Qəlpələr çıxardıblar. Belimdə indi də qəlpə qalıb. Qəlpənin bir qolumu deşib keçib, bir ayağımı, bir də belimdə fəqərə sümünü sındırıb. Gəzməyimdə biraz nahatçılıq var, sağ ayağım tutulur. Bir iş görə bilmirəm, belim olsa da incidir. Məni ayın ağrısı təxsis ediblər. Hər bir xidmətdə səfərbərliklə getmişəm, könüllü. Ondan sonra 8 aydan çoxdur, hələ mən 50-yim kəsilməyib. İstəyirəm ki, mən 50-yim kəsilsin, heç olmasa evi dolandırma bir gücüm çatsın. Əvvəllər özüm işləyirdim, evi dolandırdım. İndi atamın belində qrija var. Apes olub bir dəfə, indi qrijası tutub. Anam da mən yarandıqdan sonra xəstəlik tapıb. Sol tərəfi quruyub deyə bizim evimizə maaş girmir. İşləyənimiz yoxdur. Ona görə istəyirəm ki, pensiyamı kəsilsin. Heç olmasa bizim evdə işləyən olsun. Bizim evə pul girsin. Mənim anam Əhmədov Tahirə. Mən yarandıqdan sonra, işləndən sonra sinir krizi keçirib, sol tərəfi tutulub, sol tərəfi işləmir. Danışın da yarısından çoxu itib. Çox həkimlərdə olmuşuq, hər həkim müalicə yazıb, sadəcə tam sağalda bilməyiblər. EMT-nin şarjım cavablardır, belimdə fəqər sümüyün sınmağı, 15 milli yırtığım, 4-cü fəqər sümüyün sınığı. Bu da axırıncı papayından gələn şarjım naməmdir. Həm bütün sınıqlarımı, həm zədə almışam, hamısı yazılıb. Sınığı, sağ ayağımı tutulmağı, hamısını bütün kağızlarda qeyd ediblər. Amma hələ inləyəcən 8 ay, 9-cu ay keçir, hələ mənə inləyəcən bir 50 kəsmirlər ki, bu insan özü işləyə bilmir, özü tam gəzə bilmir, hasadan gəzir. İstəyirəm ki, mənə də pensiya kəssinlər ki, öz-özümü dolandıra bilim.